Səhətimdə xeyli irəliləyiş var. İnşallah bir neçə günə xəstəxanadan çıxıb müalicəmi evdə aparacağam. Bunu martın 28-də terror hücumuna məruz qalan Böyük Quruluş Partiyasının sədri, Milli Məclisin deputatı Fazil Mustafa sosial şəbəkə hesabında yazıb. O, köməkçilərinə Bakıxanov qəsəbəsindəki ofisində seçiciləri qəbul etməsi və tədbir görmək üçün müraciətlərini ona çatdırması üçün tapşırıq verdiyini bildirib. Deputat qeyd edib ki, artıq gələn həftədən başlayaraq evdən seçicilərin onlayn qəbulunu da keçirməyi nəzərdə tutur.